son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 21-də Rusiya Federasiyasının Müdafiə Naziri Sergey Şoyqonun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Reportun xəbərinə görə bu barədə məlumatı Azərbaycan Prezidentinin mətbuat xidməti yayıb. Fransanın prezidenti Emmanuel Macron Rusiya və Türkiyə ilə bağlı açıqlama verib. Redaktor az xəbər verir ki, o regionda Fransaya təzyiqlərin artdığını, bunun Rusiya və Türkiyə ilə birbaşa əlaqəsinin olduğunu vurğulayıb. Emmanuel Macron sözgedən ölkələrin Afrikadakı fəaliyyətlərini tənqid edib. Dövlət dili fransızsa, bəzi Afrika ölkələrində Fransaya qarşı yaranan soyuqluqdan danışan Emmanuel Macron bunun məhz rəsmi Moskva və Ankaranın fəaliyyəti ilə əlaqələndirib. İşğaldan azad edilən Ağdam şəhərində bütün mülki obyektlər yaşayış evləri tamamən dağıdılıb, infrastruktur sıradan çıxarılıb. APA-nın məlumatına görə erməni vandallığı buradan da yan keçməyib. Şəhərdəki bütün tikililər dağıdılıb. Azərbaycan əsgərləri artıq Ağdamın mərkəzindəki məscidi təmizləyiblər. Qeyd edək ki, Azərbaycan ordusu Ağdama noyabrın 20-sində daxil olub və Azərbaycanın üç rəngli bayrağını sancıb. Azərbaycan Rusiya prezidentləri və Ermənistanın baş nazirinin noyabrın 10-da imzaladığı atəşkəs bəyanatına əsasən Ağdam rayonu Azərbaycana təhvil verilib. Ermənistanın baş naziri Nikol Paşinyan, Rusiyanın xarici işlər naziri Sergey Lavrov və qurumlararası nümayəndə heyətini qəbul edərkən, çəkilən görüntülər sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Millaz xəbər verir ki, müzakirə edilən görüntülərdə görüş zamanı otaqda tərəflərdən yalnız Ermənistanın bayrağı olduğu, Rusiyanın bayrağının yer almadığı əks olunub. Hadisə sosial şəbəkələrdə birmənalı qarşılanmayıb. Əsir götürülən iki Azərbaycanlı əskər Amin Musayev və Bayram Kərimovla bağlı məlumat olub-olmadığını Beynəlxalq Qızıl Xaç Komitəsinin İrəvandakı nümayəndəsi Zara Amatuni açıqlamadan imtina edib. Axaraz'ın xəbərinə görə erməni separatçıların odunusmanı bildirib ki, Amin Musayev və Bayram Kərimov barədə onda məlumat yoxdur, ancaq onlar yaralıdırsa, çox güman ki, Ermənistan xəstəxanasındadırlar. Qeyd edək ki, iki yaralı əskərlərimizin döyüşlərdən sonra Ukraynalı jurnalist Aleksandr Xaraçenkov və erməni əskərlər tərəfindən ilkin tibbi yardım göstərildiyini əks etdirən videolar yayılmışdı. Bunun ardınca isə onlardan birinin maşının içərisində zorakı davranıldığını göstərən videoda ortaya çıxmışdı. Ən qısa zamanda Türk əsgərləri Azərbaycandakı vəzifələrinin icrasına başlayacaq. Redaktora Sabar Türkə istinadla xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar bildirib. Quru qoşunlarımız hazırlıq işlərini başa çatdırır. O qeyd edib, Azərbaycan Silahlı Qüvvələri 30 ilə yaxın bir müddət ərzində Ermənistan işğal altında qalan torpaqlarını geri almaqla böyük bir uğra imza attığını deyən Hulusi Akar, Qarabağla bağlı razılaşmaya əsasən Rusiya ilə görüşlər keçirdiklərini söyləyib. Azərbaycanlı qardaşlarımızın bütün hüquq və mənafiələrinin qorunması üçün nə lazımdırsa onu etmişik və edəcəyik. Azərbaycanla bağlı məclisdə qanun layihəsi qəbul olundu, hazırlıqlarımız tamamlandı. Ermənistanın Müdafiə Nazirliyinin keçmiş baş inspektoru Movses Akopyana qarşı xüsusi istintaq xidməti cinayət işi açıb. Axaraz xəbər verir ki, bu məlumatı xidmətin mətbuat katibi Marina Ahanyanzan yayıb. Qeyd edək ki, Akopyan bundan öncə keçirdiyi mətbuat konferansında sensasion açıqlamalar vermişdi. O, Ermənistanın Azərbaycana qarşı İskəndərlərdən istifadə etdiyini, hökumətin ordu quruculuğunda ciddi səhvlərə yol verdiyini, müharibənin ilk 3 günündə 1500 fərarinin olduğunu bildirmişdi. Məhz həmin münasibətdən sonra Akopyan Ermənistan xüsusi istintaq xidməti tərəfindən saxlanılaraq dindirilmişdi.
Müğənni Mənzurə Müsayeva Azərbaycan bayrağından hazırlanmış şalvar və köynək geyinib. Pravdas xəbər verir ki, müğənni bu geyimi ilə insanların tərəfindən tənqid atəşinə tutulub. Hətta sosial şəbəkələrdə onun Azərbaycan bayrağını təhqir etdiyi də qeyd edilib. Qeyd edək ki, tənqid olacağını öncədən hiss edən Mənzurə Müsayeva paylaşdığı şəklin şərh bölməsini də bağlayıb. Rusiya üç tərəfli bəyanatın imzalanmasından sonra Dağlıq Qarabağda humanitar problemlərin və qaçqınların məsələsinin həllinə sadiqdir. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Yerevanda Ermənistanın baş naziri Nikol Paşinyanla görüşü zamanı deyib. O bildirib ki, Rusiya, Azərbaycan və Ermənistan rəhbərləri arasında imzalanmış razılaşma bu məsələlərin həlli olmasına imkan yaradır. Bölgədə fəaliyyət göstərən sülh məramlılarla yanaşı, Prezident Putinin fərmanı ilə yaradılan qurumlar arası mərkəz artıq işə başlayır və bu məsələləri nəzarətdə saxlayacaq. Azərbaycan ordusu Qarabağda beynəlxalq hüquqa zidd olan heç bir şey etməyib. Etdiyi ən əsas şey 30 ildən bəri işğal altındakı torpaqlarının azad edilməsindən ibarətdir. Bunun da hər kəsin bilməsi lazımdır. Axaraz xəbər verir ki, bunu Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar deyib. Orada burada danışmaqla Azərbaycan ordusunu ittiham etmək kimi fikirlərə düşməsinlər. Azərbaycan ordusunu yandırmaq, dağıtmaqla ittiham etmək böyük bir səhvdir. İnsanın vətənin qorunması, işğal altındakı torpaqlarını işğaldan azad etməsi müqəddəs bir vəzifədir. Azərbaycan ordusunun da etdiyi budur. Amma Ermənistan ordusu dünyanın gözü qarşısında açıq şəkildə Azərbaycanın yaşayış məskənlərini, şəhərlərini bombaladı. Bütün dünya bunu gördü, amma bəziləri hələ də kar və kordur deyə Akar bildirib. Zaman-zaman Ermənistanı üstümüzə qaldırmaqla Qafqazda yeni həmlələr etdilər. Pravdazın xəbərinə görə bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Ərdoğan bildirib ki, kimsənin Türkiyəni yanlış arqumentlərə təhdid etməyə haqqı yoxdur. Azərbaycanlı qardaşlarımızla birlikdə 30 illik fəlakətləri başa çatdıran bir qələbənin sevincini yaşadıq. Millətimizə söyləyəcək heç bir sözü və dedəcək heç bir layihəsi olmayanları bir araya gətirərək siyasəti mühəndisliyə girişiblər. Bunda da heç nəyə nail olmayacaqlar. Qarşımızdakı bütün çətinliklərə rəğmən yeni bir dönəmə başladıq. Məqsədimiz nə daxildə, nə xaricdə kimisə ilə savaş etmək, nə də kimsənin hüququnu pozmaqdır. Tam əksinə, dostlarımızla və müttəfiqlərimizlə daha güclü əməkdaşlıq qurmaq istəyirik. Avropa İttifaqından bizə verdiyi sözlərə əməl etməsini, ayrı seçkilik etməməsini gözləyirik. Gələcəyimizi Avropa ilə birgə qurmağı təsəvvür edirik. Amerika ilə uzun və yaxın müttəfiqlik əlaqələrimizi inkişaf etdirmək niyyətindəyik. Prezident Türkiyənin Rusiya və İran kimi tarixi köçləri olan qonşu ölkələrlə, eləcə də Türk dünyası və İslam ölkələri ilə əməkdaşlıq genişləndirmək niyyətində olduğunu da vurğulayıb.